Bugün Azərbaycanda 2024-2025-ci tədris ilinin ilk dərs günüdür. Bilik günü Abşeronxız Regional Təhsil İdarəsinin tabeliyində fəaliyyət göstərən ümum təhsil məktəblərində təntənəli şəkildə qeyd olunub. Sumqayçər 23 nömrəli tam orta məktəbdə təşkil olunan tədbir maraqlanlarla yadda qalıb. Qeyd edək ki, Azərbaycanda məktəblərdə dərslər bilik günü hesab edilən 15 sentyabrda başlansa da, bu il həmin tarixin həftənin bazar gününə təsadüf etməz səbəbindən dərslər sentyabrın 16-sında başlanıb. Yeni tədris ilində Respublikanın ümum təhsil müəssisələrində birinci siniflərə 132, məktəbə hazırlıq qruplarına isə 89 mindən çox uşaq qəbul olunub. Qeyd edək ki, ümum təhsil müəssisələrində 2024-2025-ci tədris ilinin təşkili barədə müvafiq əmrə əsasən yeni tədris ilində 2-11-ci siniflərdə ilk dərs Yaşıl Dünya naminə həmrəlik mövzusuna həsr olunub. Azərbaycanda 15 sentyabr tarixi bilik günü kimi qeyd edilir. Bugün 2004-cü ilə qədər sentyabrın 1-nə təsadüf edirdi. Lakin Prezident İlham Əliyevin 21 avqust 2004-cü il tarixli fərmanına əsasən, Azərbaycanın bütün təhsil müəssisələrində dərslərin 15 sentyabrdan başlanması qərarı alınıb və beləliklə həmin gün bilik günü kimi qeyd olunur. Bugün Sumqayçər 3 nömrəli tam orta məktəbdə təntənəli şəkildə qeyd edilib. Bildirək ki, Azərbaycanda dövlətin təhsilə diqqət və qayğısı bu sahənin ən inkişaf etmiş ölkələr səviyyəsinə yüksəlməsinə geniş imkan yaradıb. Ümummilli lider Heydər Əliyevin siyasi kursunun uğurla davam etdirilməsi, Prezident İlham Əliyevin təhsil işçilərinə diqqət və qayğısı, səmərəli fəaliyyət üçün yaratdığı əlverişli şərait və imkanlar müntəzəm xarakter daşıyır. Bugün Azərbaycanda təhsil olan diqqət, Azərbaycan üçün təhsilin inkişafı prioritet sahələrdən biri hesab edilir. Bugün Respublikamızın hər yerində elmin, biliyin simvol olan bilik günü qeyd olunur. Bu gözəl gün münasibətilə bütün təhsil işçilərini, müəllimləri, valideynləri, eyni zamanda ilk dəfə şagird adını qazanan birincilərimizi təbrik edirəm. Onlara yeni nailiyyətlər, uğurlar arzu edirəm. İsmət Qayıbov adına Sumqayçər 1 nömrəli tam orta məktəbdə şagirdlərin maraqlı səhnədikləri izləyicilərdə xoş ovqat yaradıb. Qeyd edək ki, bu il Abşeronxız Regional Təhsil İdarəsinin tabeliyində olan məktəblərdə ümumilikdə 12722 şagird 1-ci sinifə qədəm qoyub. Onlardan Sumqayçər üzrə 1-ci sinif 5288 nəfər, Abşeron rayonu üzrə 7276 və Xızı rayonu üzrə isə 152 uşaq qeydiyyatdan keçib. Bu illəri 2024-2025-ci tədris ilində məktəbimizə 240 nəfər birinci sinif qədəm qoymuşdur. Məktəbimizi keçən il, yəni 23-24-cü tədris ilində 160 nəfər məzun bitirmişdir. O məzunlardan 77%-i Respublikamızın ali məktəblərinə qəbul olmuşdur. Məktəbimizin ən böyük uğuru isə məktəbimizin 11-ci sinif şagirdlərindən 3 nəfərinin qızıl medala layiq görülməsidir. Nəsrəddin Tusi adına Sumqayçər 12 nömrəli tam orta məktəbdə də bilik günü qeyd olunub. Məktəbin direktoru Reyhan Baxşıyeva balacalara uğurlar arzulayıb. Bildirək ki, tədris ilində 12 nömrəli məktəbdə 2416 şagird təhsil alacaq. 4-ü Azərbaycan, 3-ü Rus bölməsi olmaqla 224 şagird 1-ci sinifdə təhsil alır. Məktəb ötən tədris ilində bir sıra uğurlara imza atıb. Beynəlxalq yarış və olimpiyadalarda mükafatlar qazanıb. "15 sentyabr ilk dərs və bilik günü. Əslində bu iki məqamın eyni tarix altında birləşdirilməsi çox təbiidir. Çünki bilik tədrisin məntiqi nəticəsidir. Deməli, hər şey məktəbdən başlayır. Müəllim əməyinin nəticəsində formalaşan cəmiyyətdə savadlı, bilikli, geniş dünya görüşlü, nümunəvi əxlaqa malik insanlar yetişir. Sumqayçər 2 nömrəli tam orta məktəbdə də bilik günü qeyd olunub. Bu il məktəbimizə, deməli, 1-ci sinifə 104 nəfər şagirdimiz qəbul olubdur. Onu da vurğulayım ki, ötən tədris ilimizdə 98 nəfər şagirdimiz 11-ci sinifi bitirmişdi. Bunlardan 87 nəfəri ali məktəblərə qəbul olmuşdur.
və 2 nəfərimiz də 600-dən yuxarı bal toplamışdılar. Mən birinci sinifə qəbul olan bütün şagirdlərimizə uğurlar arzulayıram, onların hər birini təbrik edirəm və hər birinə arzu edirəm ki, məktəbi 11-ci sinifi fərqlənmə əsasında bitirsinlər və yüksək balın ali məktəblərə qəbul olsunlar. Əziz müəllimlər, şagirdlər və valideynlər, sizi 15 sentyabr bilik günü münasibəti ilə təbrik edirik. Sizlərə xoşbəxtlik, möhkəm can sağlığı və yeni-yeni nailiyyətlər arzulayırıq. Yeni tədris iliniz uğurlu olsun.